Sağ ol Faik, çok sağ ol. Ben fanatın Faik. Hamımızı salamlayıram. İslam Aleyhisselam ne dememişim, gülme. Bugün ben parktan danışacağım. Adi parktan yok, zooparktan. Dostumla zooparka gittim. Ben ümumiyyətlə heyvanları çok sevirəm. Xayiş edirəm düz başa düşün. Rövşən, bir dənə sən səhv başa düşdün. Mən heyvanları çok sevirəm. Və dostumla getdik zooparka. İlk olaraq qapıdan içəri girən kimi dostum başladı şirinliyə eləməyə. Bu, bizə xas olan bir şeydi. Dayandı, başladı cırnatmağa. Bak, işte, bak. Paşol. Al. Gəldim, qulağımda bir şillə vurdum ki, biri qırağadır. Qırağadır, hanım, dedim, xanım, bizə iki dənə bilet verin, biz içəri keçirik. Zəhmət olmasa. Xanım, qanı qaraldı. Yani indidən bu başladı meymunluğa. Keçdi içəri və bir qızdan bir oğlan gördüm. Buna and içə bilərəm, bu oğlan bir şeydi. Qız oğlana deyir ki, gedək qohumlarınla tanış edeyim səni, gedək. Bilirsiniz, zoopark qapalı məkandır. Zooparkda heyvanlar adəsən dincəlməlidir, artmalıdır, istirahat edəm. Bizim zoopark həbsxana, suroku xatırladır. Girirsən içəri, ay oturub belə nakol kaynaca, ata, ana. Tutulduğu il, 1969-cu il, ya. Palajeniya baxır. Nə olur? Musa baxmağa gəlmiş. Rəsmən ayıya baxırsan ki, çərdə suroq gedir. Əməlli başlı suroq gedir. Yalnız bizim zooparkda səhərlər razvod var, inansız mənə. Ya da bak, düzü gör, kletkada ölən zad qalmıyır. O qədər özlərinə güvənmirlər ki, zooparkdan hər gün bir meyit çıxır. Biraz aralaşdım, ilan gördüm. İlan sürünər. Biraz belə əyri durar. No, belə duran ilan görübsüz. İlan bana belə durub, dili də yuxarıdır. Soruşdum ki, buna nə olub deyir, axıran ki, dünən çaqqal Viagra verib ilana. İlan rəsmən dimdik durub, dili də çıxıb söylə belə. Biraz aralaşdıq, çaqqal. Yalnız bizim zooparkda çaqqal əməlli baş çaqqaldır. Çaqqal oxşuyur, o yanı bu yanı yoxdur, çaqqaldır. Başqa zooparka çaqqala baxsan, əməli başı hörmətli bir heyvandır. Bu çaqqaldır. Heç tanımasan da. Bir də bir şey mən xahiş eləyərdim bizim zooparka müdiriyyətə. Bizim heyvanların üstünə adlarını yazıb yapışdırsınlar. Tanıya bilmirəm, qardaş. Həqiqi tanıya bilmirəm. Şirə baxsan, süleyt oxşuyur. Yalnız bizim zooparkda, qardaş, toyoq saxlayırlar. Vallahi olan deyir. Mən soruşdum ki, bu egzotik toyoqdur. Yəni Hindistan dedi, yox, axranikdir, saxlayır özsü. Cəmaat girir içəri, elə bilir nəsə. Vay, qəşəy toyoqdur, zor toyoqdur. Xəbər yoxdur, bu adi toyoqdur. Toz quşunu hamı quyruğuna görə hörmət eləyir. Bizdə bunu yolu aparıb evdə suvenir kimi qoyurlar. Toz quşu girsən, arxasını gizlədir səndən. Gəl, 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 deyirlər ki, bu azadlıqda heyvanlar daha çox, üzr istəyirəm, artırlar. Amma qapalı məkanda, zooparklarda artmırlar. Səbəbini tapdım. Bir dənə təsəvvür edin, prosto ayı, yavaşcana kişi ayıya yaxınlaşmaq istəyəndə axıranik telefonu. Aa, çək. Yekə kişisən, nə olur, Bunlar nətər artsın, bir dənə mənə deyil. Bu heyvan nətər artsın zooparkda. Bu yaxınlarda dostum danışır, deyir, getdim zooparkda, gördüm ilanı çimizdirirlər. Belə şey olmur. Deyir, ilanı o qədər kisəliyiblər ki, naxışı gedib. İlana nakulka ilə naxış döyürlər. Zzz, ilanın qışqırtısı götürüb oraları. Belə şey yoxdur. Bizdə heyvanları müxtəlif yerlərə paylayırlar, amma düz eləmirlər. Misal üçün, dəvə quşunu kafel metlaq olan yerə qoyublar. Pıx, qeyirsən, dəvə quşu başını yerə qoyur, cırıq-cırıq olur. 4 dənə dəvə quşu kaskadadır. Mən deyirəm, bizim dəvə quşlar niyə kaskadadır? Bu yerini dəyişdə. Bir məsləhət gördüm. Zooparkımda dedim, qardaş, bu yerini dəyiş, qum olan yerə qoy. Niyə nağlanmadı? Bilirsiniz niyə? Siz bilirsiniz də, pişiklər üzr istəyirəm, o işini görəndən sonra quma şeyli bastırırlar. Dəvə quşu başını çıxıb, bu nə idi? Bu kimin işi idi? Bu hansı pişiyin işi idi? Sonra məsləhət gördüm ki, bu pişiklə dəvə quşunu bir yerə salmayın. Timsah görürsüz də hamınız. O, yalnız bizim zooparkda eləyə bilərdi və bizim cəmada eləyə bilərdi. Hansısa çaqqal timsahın ağzına superkleytullik, timsahın ağzı belədir. Timsaha
şprislən şey vururlar, vitamin. Bu timsahın ağzını aça bilən yoxdur. Bir də timsah görməməkdən irəli gəlir. Səbuhi bayram xüsusi olaraq stand-up. Şov üçün reskin.